Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Qazaxıstana qoşun göndərməsi Ermənistan hakimiyyət rəsmlərini əməlli başlı şirinlikləndirib. Ölkə rəsmləri hesab edir ki, bənzər situasiya ilə Ermənistan da birləşsə, hərbi təşkilat onların da imdadına yetişəcək. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülh məramlı missiyası çərçivəsində Qazaxıstana yüzlərlə erməni hərbisinin göndərilməsi ilə bağlı ictimai televiziya müsahibəsində ümid etdiyini bildirib ki, gələcəkdə oxşar vəziyyətdə Ermənistan da müvafiq yardım ala bilər. Stat bilirsiniz, heç bir demokratiya və inqilabi ideallar və dəyərlər Ermənistanda təhlükəsizlik sisteminin bərpası və möhkəmləndirilməsinin dəyəri ilə müqayisə edilə bilməz. Rusiya Federasiyasının Qazaxıstan zonasına daxil olmasının böyük təsiri var. Ölkəmiz Moskvaya ciddi xidmət göstərdi. İndi də bunu etmək lazımdır. Onun üçün ölkəmizin edə biləcəyi və almalı olduğu üstünlükləri hesablayın. Düşünürəm ki, Ermənistan rəhbərliyi bunu nəzərə almalı və yalnız ölkənin təhlükəsizliyini xarici təhdidlərdən qorumaq üçün həyata keçirməlidir. Təşkilata üzv ölkələr necə reaksiya vermək lazım gəldiyini əyani göstərdilər. Ümid edirik ki, oxşar durum yaranarsa təşkilat Ermənistana da dəstək olacaq. Maraqlıdır, doğrudan mı haçansa deyək ki, Köçəryan və yaxud digərləri Paşinyan hakimiyyətinə qarşı isyan qaldırsa, kollektiv təhlükəsi müqaviləsi təşkilatı bənzər formada Ermənistana yardım edə bilər. Məsələyə münasibət bildirən hərbi ekspert İbrahim Müstəmli isə bunu istisna edir. Ən azından ona görə ki, Ermənistan Qazaxıstan qədər strateji əhəmiyyəti malik deyil. Bugün çox ciddi və mürəkkəb siyasi proseslər gedir. Nəzərə almaq lazımdır ki, Ermənistanın hazırki rəhbərliyi Rusiya ilə münasibətləri nizamlamaqda çox ciddi problemlər yaşayır. Paşinyan hakimiyyəti Kreml üçün arzu olunan komanda deyil. Bunun başlıca səbəbi ölkə hakimiyyətinə Qərbdən verilən dəstək ilə bağlıdır. Məsələ ondadır ki, Qərb Ermənistanın Rusiyaya yaxınlaşmasını istəmir. Paşinyan hakimiyyəti də mümkün olan qədər bu istiqamətdə çalışır. İstəri Ermənistan cəmiyyətində də Rusiyaya yönəlik güclü nifrət formalaşır. Rusiyaya münasibətdə kəskin dəyişikliklər izlənilir. Bütün bunlar o fonda baş verir ki, güya Rusiya Ermənistanı satır, onları köməksiz qoyur. Əslində, Rusiya beynəlxalq tələblərə uyğun olaraq dünya ictimaiyyəti tərəfindən tanınan Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Nəzərə alsaq ki, Paşinyan özü belə Putinlə olan münasibətlərini zamlaya bilmir, o zaman Ermənistanın gözləntiləri yersizdir. Çünki hadisələrin konfigurasiyasında ciddi fərqlər var. Ona görə də haçansa Ermənistanda Qazaxıstana bənzər hadisə baş verərsə, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı analoji dəstəyi verməyəcək. Qurumun patronu olan Rusiya buna imkan verməz. Bunu Ermənistandakı hakimiyyət rəsmləri də yaxşı bilir. Əksinə bənzər hadisələr olarsa, Rusiya çalışacaq ki, bu minvalla Paşinyanı devirsin. O cümlədən belə hadisə baş verərsə, onun arxasında Rusiya dayanacaq. Hərbi ekspert onu da qeyd etdi ki, bu kimi məsələlər Ermənistanın xeyrinə olmayacaq.